Çox sağ ol, Nuran. Çox sağ olsun bütün musiqiçilərimiz. İnci qrupudur. Artıq yəqin ki, vərdiş eləmişsiniz ki, səhər mərkəzi səhər saat 10-da başlayır və biz sizinlə yenidən görüşə gəlmişik yeni mövsümdə, yeni geyimlərdə. Və amma daxili, verilişin daxili dəyişməz olaraq qalıb. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bəli, verilişin daxili dəyişməz olaraq qalıb. Tural və Afaq yenidən səhər saat 10-da sizinlə bərabərdir. Bildiyiniz kimi, dünəndən etibarən biz 44 günlük müharibə zamanı baş verənlərdən yox, amma xatırlatmalar eləyəcəyik və yaşayacaq yenidən o günləri. Təbii ki, unutmamışıq. Və bugünə uyğun da qonaqlarımız var ki, onlarla bərabər bir daha, necə deyərlər, tariximizi yada salacaq. Ona görə vaxt itirmədən ilk qonağımızı dəvət eləmək istəyirəm. Dövlət Sərhəd Xidmətinin nümunəvi hərbi orkestrinin solisti kapitan Elnarə Xəlilova. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. İçmişik xidmət etməyə Vətən sərhədləri ürəyim canım Uğrunda özünü qurban etməyə Yaşasın əbədi Azərbaycanım Bölünməz, toxunmaz sərhəddimiz var Dərələr bizimdir, dağlar bizimdir Qüdrətli, şərəfli vəzifəmiz var İgid ərlərik, vətən səddinə polad çəpərik Sərhədçilərik, mərd əsgərlərik Vətən uğrunda candan keçərik Dənizdə, meşədə, səmada, dağda Gecədə, gündüzdə, oyaqdır oyaq Yaşıl papaqlılar ön sıralarda Millətə, dövlətə, dayaqdır dayaq Bölünməz, toxunmaz sərhəddimiz var Dərələr bizimdir, dağlar bizimdir Qüdrətli, şərəfli vəzifəmiz var Dənizlər bizimdir Sərhədçilərik, igid ərlərik, vətən səddinə polad çəpərik Sərhədçilərik, mərd əsgərlərik, vətən uğrunda candan keçərik Vətən səddinə polad çəpərik Sərhədçilərik, mərd əsgərlərik Vətən uğrunda candan keçərik Təşəkkürlər Elnarə, xoş gəlmişsən. Xeyr, çox sağ olun, xoş gördük. Xoş gəlmişsən. Yoldaş kapitan Xəlilova. Belə deyə müraciət edə bilərik artıq sənə. Keçən dəfə biz Elnarəni təqdim eləyəndə baş leytinant kimi təqdim eləyirdik. Təbrik eləyirik yeni öyrətməni. Görürsünüz, artırıq, böyüyürük. Yavaş, yavaş. Evdə yəni belə bir rəqabət gedirmi? Görünür ki, gedir. Elə görünür. Rövşən rütbəsi nədir? Mayor. Mayor. Az qalıb ki. Hə. 44 günlük müharibə ərzində Dövlət Sərhəd Xidmətinin hərbiçilərinin xüsusi təminatlarının müstəsna rolu var idi. Biz bunu qeyd etməliyik. Bəli, bəli. Sən bunu özün necə hiss eləyirdin?
Mən də özümü açığı bir xüsusi təyinatlı olmasam da, amma bir savaşçı kimi görürdüm. Mən də sosial şəbəkələrdə, rəqəmsal platformalarda, Twitter'da ən çox özəlliklə orada, çünki ora daha realdır, bilirsiniz, ora ən siyasi platformalardan biridir. Orada hər kəs özüdür. Yəni orada fake profillər falan yoxdur. Hamı özüdür orada. Bütün yəni dövlət başçıları, diplomatlar, səfirlər və s. vəlaxır. Mən də orada savaşırdım. Necə bacarırdım? İndi də savaşıram. Hələ də savaş. Bəli, bu müharibə informasiya müharibəsi hələ də davam edir və mən elə bilirəm ki, biz orada silahı yerə qoymama. Mənim də silahım, bilməm necə desək, düz çıxar, qələmimdir deyim, ya zehnimdir deyim, necə desəm, bilmirəm, düz çıxar. Amma mən yəni, ən azından çalışıram bildiklərimi, tutaq ki, müəyyən tarixi faktlar var, tutaq ki, müəyyən məsələlər var ki, onu mütləq o deməsəm olmur da, yəni müdaxilə eləməli olursan. Bu özəlliklə bizim bədxax qonşularımızın bu açıq aydın bu ağ yalan danışmaq xəstəliyi var da onlarda, patologiyadır artıq. Yəni mən ona başqa ad qoya bilmirəm. Bu adamı çox əsəbləşdirir. Və o qədər onlar inanırlar öz dedikləri yalanlara. Ciddən də baxırsan ki, bu adam yəni deyir ki, özünü də savunur, özünü müdafiə edir, deyir, hə də belədir də. Yəni, baxırsan ki, ay alım, buna nə deyim ki, bu başa düşsün ki, elədir. Onsuz da mümkün deyil onlarla savaşmaq. Çünki onların savaşını hər birimiz yenə də görürük. Həmən sosial şəbəkələrdə hər kəs görür onların necə vəhşicəsinə bir vandal davranışıdır. İstəyir səfirliklərimizə olan hücumlar, istəyir elə 30 il ərzində Qarabağı nə günə qoyublar, bütün dünya görür, Allaha şükür. Yəni, görüntülər var, yəni, hər kəs görür ki, yəni, bunlar doğrudan vandaldılar, sözün əsr mənası. Ona görə də kim necə bacarır, elə savaşmalıdır. Mənim əlimdən bu cür savaşmaq gəlir, hələ ki, bu formada. Yəni, əsgərlərimizdə döyüş ruhunu qaldırmaq mahnılarla, döyüşə səsləməklə və s. və də bu formada da evdə də tutaq ki, uşaqları harasa aparıb gətirəndə məktəbəmi, nə bilim harasa, özüm harasa gedib gələndə, arada vaxtım olanda tez girib orada nəsə, kiməsə nəsə cavab yazıram. Sənin döyüş üsullarından biri də tələbələr yetişdirməkdir. Bu haqda biz bugün ətraflı danışacaq. Amma mən istəyərdim ki, bizim növbəti qonağımızı böyük məmuniyyətlə dəvət eləyək. Bütün hamısını necə var elə də oxuyacam. Ağ canavar ləqəbli 7 qat Avropa çempionu, 26 qat dünya çempionu, kickboks üzrə əməkdar idman ustası, əməkdar məşqçi, Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətinin İdman Təlim Şöbəsinin rəisi, polis polkovnik leytinantı Məmmədov Eduard. Sabahınız xeyir olsun. Nailiyyətlərin hamısını heç saymadıq da biz, bundan artıqları da var, amma əsas bunlara toxunmaq istəyirik və bir məqama da toxunmaq istəyirəm. Çünki Azərbaycan Respublikasının Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov tərəfindən Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətinin İdman Təlim Şöbəsinin rəisi təyin olunub, Eduard, bu yaxınlarda. Təbrik edirik. Çox sağ olun, hər vaxtınız xeyir. Əlbəttə ki. Bir, mən deyərdim, sosial şəbəkələrdə bu xəbər elə bir tez yayıldı ki, hər kəs təbrik eləyirdi. Doğrudan da nə gözəl, nailiyyətlərin getdikcə artır. Bu bizim həm də sənin fəxridir. Çox sağ ol. Mən də şərəf hesab edirəm ki, həqiqətən bu mənim uğurum. Bildiyiniz kimi, Daxili İşlər Nazirliyi General Polkovnik Vilayət Eyvazov bu vəzifə ilə mənim uğurlarıma görə, idmanın inkişafına görə qiymətləndirdi. Mən də fəxr edirəm ki, Azərbaycan polisində xidmət edirəm və layiqcə xidmət eləyəcəm. İnşallah. Uğurları bol olsun hər bir qonağımızın və bugün biz həm sizin özünüzdən danışırıq, həm də sizin tələbələrinizdən danışırıq. Yəni, ələ boş gəlməmişsiniz. Bəli. Bunu da bir nailiyyət kimi qiymətləndirmək olar. Onlar bizim davamçılarımızdır. Bizim bu həyatda, bu dünyada qoyduğumuz izlərdir. Və istəyərdim ki, Eduard da icazə verər, yəqin ki, etiraz eləməz. Elnarənin İlk tələbəsini biz dəvət eləyik, tələbələrindən birini. İbrahim Məmmədlini. Xoş gəlmişsən, dostum. Xoş gəlmişsən. Əsgər.
Boz çanta, özü hoş sifət Gəldi əskəriyə Sıray Əhməd İlk gündən hissədən Qazandı hörmət İlk gündən tanındı Sıray Əhməd Qalmır, boz sorundan qalmır geri Qorxmur, görəndə çətinlikləri Hər gün eləyir vətənə xidmət Bax belə, oğlandır Sıray Çox sağ olun İbrahim. Buyurun, xoş gəlmişsiniz. Bax, belə oğlandı bizim İbrahim. İbrahim. Gəlin bura, Cəmil Domuz buradan əyləşin. Gəl, müəllimin yanında otur, əyləş. Və bizə qısa da olsa Sıravi Əhməd mahnısını necə oldu ki, siz və Samirə xanım Əl-Məriyam ifa elədiniz. Bu haqda danışaq. Buyurun. Özün danış, İbrahim. Necə oldu? Yaxşı, mən danışacaq. Biraz həyəcanlanır, birazdan danışarsan. Tam, buyurun. İdeya İbrahimin özünündür. Ümumiyyətlə, İbrahimin atası da sərhədçidir. Yəni, elə belə deyil, formaya sevgi onda, evdə, yəni hərbiçi ailəsində böyüyür. Və bu uşaq 2 ildir ki, artıq bizim el yaradıcılıq mərkəzinə gəlir mütəmadi olaraq. Yəni, 2 il tamam olacaq fevral ayında. Və bu uşaq gəldi, gəlmədi. Mən bu uşağa uşaq mahnıları oxuda bilməmişəm. Yəni, gələndə 7 yaşı var idi, indi 9 yaşı var, 4-cü sinifdədir. 175 sayılı orta məktəbin şagirdidir. Mən bu uşağa uşaq mahnısı oxuda bilmədim. Ha, bunu qılıqladım ki, abala, bəs yaşıma uyğun 7 yaşı, gəl ana haqqında mahnı oxuyaq, nənə haqqında mahnı oxuyaq. Bu uşağın repertuarında bugünkü gündə 50-dən yuxarı mahnı var. Hamısı da hərbi vətənpərvərlik mahnılarıdır və bu özü seçir onu. Özü seçir, gəlir, deyir, mən bugün bu mahnı oxuyuram ki, oxu. Mən yəni artıq mübahisə eləmirəm. Sıravi Əhmədə də özü oxudu, bir müddət oxuyandan sonra mən fikirləşdim ki, bir dəqiqə bu oxuyursa bunu, bəlkə mən Samirəyə duet təklif eləyim və elədim də, sağ olsun Samirə, buradan da salamlarımı göndərirəm. Təklifimizi qəbul elədi,
və mən onları səs yazma studiyasında ikisini bir yerdə yazdım. Sonra ikisinə qəşəng bir dənə klip çəkdim. Nə gözəl. YouTube-da var, yaza bilərsiniz. Sıravi Əhməd Samira FT Fit İbrahim yazsaz çıxır, klip çıxır. Yəni görə bilərsiniz, baxa bilərsiniz. Və belə, yəni nəsə eləməyə çalışırıq ki, uşaqlar da, onların da əməyi qiymətləndirilsin. Yəni insanlar da baxsın ki, baxın. Yəni böyüməkdə olan gənc nəsil artıq həmin ruhda böyüyür. Bəli. Yəni biz də təbii ki öz istiqamətimizi veririk öz yerində, amma bir var ki mən ona təlqin eləyim nəyisə, bir də var ki bu uşağın öz canında var. Maşallah olsun. Deyir, yaxşı müəllim odur ki, güclü yetirmələri var, nailiyyətli yetirmələri var. Biz indi söhbət eləyə-elə medalların cingiltisini eşidirik. Ona görə o cingiltili səslər məni belə dilə gətirir ki, o cingiltilər də səndən gəlir, Eduard. Yəni, sənin tələbələrindən gəlir. İndi onlar kimlərdir? Tural bir-bir adlarını sayacaq. Mən ilk növbədə onların adlarını deyəcəm ki, onlar gəlsinlər, əyləşsinlər. Daha sonra ətraflı məlumat verəcəm onların nailiyyətləri haqqında. Amin Quliyevi salamlayırıq. Elvin Məmmədovu və Anar Məmmədovu. Xoş gəlmişsiniz, dostlar. Amin, Elvin və Anar. Amin haqqında deyəcəm. Eduard öz ağ canavar ləqəbini Aminə verib. Bu artıq bir nailiyyətdir. Vako versiyası üzrə bir qat dünya və iki qat Avropa çempionu, üç qat dünya kubuqının sahibi, Azərbaycan Respublikasının idman ustası ağ canavar ləqəbli Amin Quliyev. 2019-cu ildə erməni ilə döyüşü var və orada da qalib olub. Təbrik eləyirik. Elvin Məmmədov haqqında. İki qat Respublika çempionu, Vako versiyası üzrə Dünya Kubuqının sahibi, Avropa çempionatının finalisti, Wizard Open beynəlxalq turnirinin qalibi. Gəlin alqışlayaq Elvini. Və kickboxing üzrə 7 qat Azərbaycan çempionu, Vako versiyası üzrə kişilər arasında dünya çempionu, 2 dəfə Dünya Kubuqının qalibi, 5-ci İslam həmrəli oyunlarının qalibi, idman ustası. Təbrik eləyirik. Bu il 5-ci İslam həmrəli oyunlarında da qalib olmuşsunuz. Uğurlarınız bol olsun. Eduard, danış tələbələrin haqqında. Bildiyiniz kimi bu uşaqlar hamısı təcrübəli idmançıdırlar. Əlbəttə bunlar Daxili İşlər Nazirliyi, İdman Cəmiyyətinin tələbələridirlər və öz uğurları ilə bir məqsədlə yarışlara qatılırlar ki, bayrağa qalxırsınlar, gimnəz səslənirsinlər. İndi Amin haqqında bir qısa mən danışım. Amin güclü idmançıdır. Amin'lə öz ləqəbi mən verdim. Adlandırdım, o demək deyil ki, Amil, sən ağ canavar olacaqsan, Amil doğrudur. Xəsiyyətini, məşq, zəhmətkeşi, haradasa uşaqlıqdan məyyamdadır. Ümumiyyətlə, bir 7 il məyyamdadır və bu 7 il ərzində onun xüsus xarakteri, onun məşqlərini haradasa özümə oxşadığı gördüm və ona görə dedim, Amil, sən artıq ağ canavar olacaqsan, amma o adını doğrultmalısın. Əgər sən nəticə verə bilməsən, o ləqəb sənə onda düşmək. Və ilk yarışdan Amil beynəlxalq yarışların qalibi oldu. Yəni, daxil olan yarışları Amilin böyük uğurları var. İndi öz uğurlarının haqqında danışacaq. Keçəcəm Elvin Məmmədov. Elvin Məmmədov həmçinin ucə tanımış idmançıdır. Beşkər idmançıdır. Bu idmançı qısa müddətdə böyük bir uğurları qazanıb. Dünya kubukun sahibi oldu, Vizio Operin qalibi oldu. 2 dəfə Respublika çempionu və Avropa ikincisi olub. İnşallah mən inanıram ki, bu iki idmançı tək yox. Ümumiyyətlə, biz ayın 30-u, sentyabrın 30-undan, oktyabrın 9-una İtaliyanın Cesala şəhərinə Vako versiyası dünya çempionatına yoluna düşürük. İnşallah bu uşaqlara, bizim milli komandamıza, İdmançılara, 40-a yaxın idmançı gedir o yarışa. Hər bir uşaqlara uğurlar arzulayıram. İnşallah vətənə qızıl medalına qayıdacaq. Şübhəsiz gözləyirik. Və Anar Məmmədov haqqında mən çox sözləri deyə bilərəm. Anar Məmmədov tanınmış idmançıdır. 7 dəfə Respublika çempionudur. Dəfələrlə turnirlərin qalibi, peşəkar turnirlərin qalibi və Anarın ən böyük uğurları gənclər arasında dünya çempionu olmağı və keçən il dünya çempionatına həmən şəhərdə, o Cesala'da, İtaliyada keçirilən dünya çempionatı Anar dünya çempionu olmuşdu və bu il İslam oyunlarının qalibi oldu. Anar, maşallah olsun,
baxmayaraq ki, yaşı azdır, amma böyük uğurları göz qabağındadır. Mən onlara yenə də uğurlar arzulayıram. Və yenə də buradan da mən öz adımdan Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin sədri polkovnik Zemfira Mefxalxistinovaya öz minnətdarlığı bildirirəm ki, bizə şərait yaradığına görə ki, bizim idmançılarımız yaxşı nəticə verirlər. Və əlbəttə Azərbaycan Kickboxing Fəxri Prezidenti Adil Əliyeva, vitse-spikerimizə minnətdarlığı bildirirəm ki, bu cür bizim gənclərimiz yetişir, göz qabağındadır və inşallah böyük uğurları bunların ələ qabağdadır. Biz öz üstümüzə düşən bir vəzifəni demək istəyirik ki, uğurlarınız çox olsun. Gəlin bizim verilişdən danışın, biz də sizə baxaq, fəxr eləyək, sevinək sizinlə. Çox sağ olun, dostlar. Və mənə elə gəlir ki, hələ tam olaraq medalları boyunlarına asıb gəlməkdir. Yox, hələ medalların elə yarısıdır. Var, elə yarısıdır bu. Bir qismidir bu. Amma nə gözəl, əslində elə bir-bir sadaladın, elə biz bilirik ki, erməniyə də qalib gəliblər, məğlub ediblər. Hər kəs öz döyüşün haqqında danışacaq. Hamısı vətənpərvən idmançılardırlar. Əsas vətən onlar, bunlar həmişə xidmətə hazırdırlar. İstəyir ringdə, istəyir vətən uğrunda xidmətdə. Və o görüntüləri də biz birazdan izləyəcəyik. Amma indi istəyərdik, Elnarə xanım, sizin növbəti tələbənizi dəvət edəyək. Nərgiz xanım Məcidlini. Buyurun, sabahınız xeyr olsun, Nərgiz xanım. Ben olur medeni kişinde.
qoşulaq, tapdım gör səsinə. Hay verək gidlər, hay verək biz yenə, hay verib qoşulaq, tapdım gör səsinə, hay verib qoşulaq, haqqın səsinə. Təşəkkür edirik Nərgiz xanım. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Buyurun. Dərhal bilinir ki, Elnarə Xəlilova məktəbidir. Yəni oradakı səs melizmalar, oradakı biraz muğam, maşallah olsun. Yəni afərin. Çox təşəkkür edirəm. Çox sağ olun. Və danışın, necə oldu ki, siz qərara gəldiniz ki, vətənpərvər mahnıları ifa edəsiniz? Yoxsa repertuarınızda başqa mahnılar da var? Repertuarımızda başqa mahnılar da var. Yəni biz yaradıcılıq mərkəzi olaraq özümüzü daha çox vətənpərvərliyə kökləmişik. Təbii ki, bu bizim qanımızda var. Və bizim düşünürəm ki, hal-hazırda vətənimizə, millətimizə dəstəyi göstərmək üçün ən gözəl zamanımızdır hal-hazırda. Necə ki, müəlliməmin də dediyi kimi, biz arxa cəbhə rolunu oynayırıq burada. Biz onlara dəstək olmalıyıq. Çünki bu torpaq bizimdir və bölünməzdir. Nə gözəl, afərin olsun. Tamamilə doğrudur. Müəlliminiz o qədər güclüdür ki, hətta bir maqazin verilişi olaraq müsahibə almaq istəyəndə Elnarə deyir, mən tələbələrsiz çıxmıram. Tələbələrimlə bərabər, yəni... Olanı deyirəm əslində. Tələbələr də gözəl bir yəni, dərs keçirsən, istər onların vətənpərvər ruhda olsun, fikirlərini... Afərin olsun. Sizə bir dənə sualım var. Bilirik ki, hamımız bunu bilirik, yəni bu danılmaz bir şeydir, ki sən, Eduard, 15 saniyədə ermənini məğlub edən bir idmançımızsan. Yəni, tələbələrin də özünü oxşuyub. Bir məqam var ki, onu özümdə və mənə elə gəl ki, tamaşaçılar da çox maraqlı olar bilməyənlər üçün. Bir məqam var idi ki, sən o məğlub edəndə ermənini, onun məşqçisi ona deyəndə ki, davam elə, o da çöndü dedi ki, yəni bacarırsan gör özün elə. Yəni bu məlumat doğrudur mu, yoxsa yalandır mı? Bəli, doğrudur. Əlbəttə, bildiniz ki, mən dəfələrlə erməni idmançılarla görüşmüşəm və çox vaxtında onları vaxtından qabaqına qaldı salaraq qalib gəlmişəm. Həmən vaxtda biz bir məqsədlə qatılırıq yarışa ki, bu idmançıları tək udmaq yox, haradasa bunların üstünə, böyük üstünlüyünə tələbə qazanmaq. Burada həm də psixoloji bir pressing də var. Əlbəttə, psixoloji ümumiyyətlə həmişə çox vaxtında mən bütün idmançıların gözünün içinə baxıram və çoxsa gözünü qaçırdır, görsən gözünün içinə baxmır, amma erməni idmançıları heç vaxt gözünə baxmır. Elə idmançı var ki, baxır, elə baxmır, erməni idmançıları heç vaxt gözünə baxmırlar, həmişə gözü aşağıdır. Və yəni də həmən o 2000-ci ildə Yunanistanda, Tesaloniki şəhərdə, yarım finalda erməni idmançı ilə görüşəndə ən tez qələbə oldu. Döyüş başlayan kimi mən 2-3 dənə zərbə keçirdim qarına, ümumiyyətlə oturdu, dizlərin üstündə dura bilmədi. Məşqçi qışqırırdı ki, dur döyüş, dur ayağa, dura bilmirəm, dur döyüş, mən döyüşə bilməm, gəl sən döyüş. Belə bir epizod yarandı, çox gülməli. Mən də həmən vaxta gəldim, onun üstündə durdum, 3 rəngli bayraq götürdüm. O da dizlərin üstündə oturub, mən də bütün dünyaya göstərdim ki, nə qədər Azərbaycan kiboksçılar, ya başqa idmançılar həmişə onlardan güclü olacaqlar və qalib gələcəklər. Eduardın sözünə qüvvət olaraq bizim o görüntülərimiz var. Gəlin, onu bir yerdə baxaq. Buyurun. Hətta qara şilən mənəm, göy şilən erməni idmançıdır. Görsünüz, döyüşü qoymur döyüşməyə, tutur. Artıq kickboksda tutmaq yoxdur zərbələri, amma burada görürsünüz ki, qoymur ki, mən ona bək vururum və burada görürsünüz, bax, qarına mən yenə də vururam, əllərimdən tutur və başını salır aşağı, qoymur döyüşməyə. Burada ayaq zərbəni də keçirdim, qara şleyim və göyəlcək mənəm. O idmançıysa, bax, dizlərin üstünə indi oturacaq, bax, fikir verin, oturur dizlərin üstünə, indi bu erməni. İşarəsi aşağı. Deyir, mən döyüşə bilməm, gəl özün döyüş. Burada gəl özün döyüş. Mən
Burada qalib gəldim. Əlbəttə idmançı olmaq çox şərəfli bir işdir. Mən belə deyərdim ki, peşəkar idmançı artıqdır o işdir və bizim əsas odur ki, biz də çalışırıq ki, gənclərimizə düzgün tərbiyə ilə böyüdük, onlara düzgün vətənpərvər ruhu ilə böyüdük və bizim gənclərimiz pis verdişlərdən uzaq olsunlar, sağlam olsunlar, möhkəm, güclü olsunlar. İnşallah belə də olacaq. Belə müəllimlərin başqa cür tələbəsi ola da bilməz. Tələbələrdən danışırıqsa, Elnara xanımın bir tələbəsi də var ki, onu bura dəvət eləmək istəyirik böyük məmnuniyyətlə. Firuzə xanım Məmmədova. Qarşılayaq. Sabahınız xeyir olsun, Firuzə xanım. Töküldü qan, axdı qan, bəsdi
yoxsa dünya bəlk olar. Mən anayam bu səsində yerin göğün ahı var. Sülhə gərək ey insanlar, yoxsa dünya bəlk olar. Təşəkkür edirik Elnara, çox sağ ol. Təşəkkür edirik, çox sağ ol. Bu mahnının müəllifləri haqqında məlumat verərdin zəhmət olmasa tamaşaçılarımıza? Müəllifləri, söz müəllifi bu dəqiqə çətin yadıma salaram. Mən səni yadıma salaram. Ələkbər Tağıyevdir, səhv eləmirəm səhv. Söz müəllifi isə? Navruz Gəncəli. Ay maşallah. Bizim Afaqın babası. Ay maşallah. Ona görə əzbərlə səndən bərabər ay, oxuyurdum. Bu şeiri mən uşaqlıqdan o qədər əzbərləmişdim, o qədər. Yəni Zeynəb xanlarla da ifa edib. Bəli, iltifatçısı da elə olub. Ona görə səndən bərabər mən bütün kəlmələri bir-bir ifa gözəl edirdim. Gözəl sözlər, gözəl musiqilər hər dövrdə aktualdır və hər zaman yaşayır həqiqətən də. Kaş ki, nəysə bu başqa mövzu, başqa verişimiz. Bu haqda biz başqa verişdə danışacağıq. Eduard müəllim, icazə verir sizin tələbələrinizə müraciət edeyim. Amin, sizdən başlayaq. Zəhmət olmasa mikrofonu götürün və Ağ Canavar ləqəbini daşımaq məsuliyyəti. Nə qədər çətindir? Çox böyük bir məsuliyyətdir. Zarafatsız, hə. Buyur zəhmət olmasa. Hər birinizi salamlayıram. Bizə baxan tamaşaçılar da buradan salamlayıram. Mən 10 yaşımdan kickboks idman növü ilə məşğul olan müəllim Medort Məmmədovun rəhbərliyi altında mən bir çox idman növlərinə getmişəm və heç birini bəyənməmişəm. Amma ki, kickboksa gələndə mən müəllim Ağ Canavar ləqəbli müəllimim Edvard Məmmədovu eşidəndə mən istəyirdim ki, onun kimi idmançı olum, onun kimi dünyanın bir nömrə idmançısı olmağı çox arzulamışdım və şükürlər olsun ki, də elə oldu. Belə deyim ki, mən 2018-ci ildə İtaliyanın Cesal şəhərində keçirilən Vako versiyasında dünya çempionatı keçirilmişdi. Və mən həmin yarışda 5-4 keçirmişdim. Əsas da isə erməni idmançısı ilə qarşılaşmışdım. Üstümdə məsuliyyət çox idi. Həm erməni idmançısını məğlub edib dünya çempionu olmalı idim. Və Allaha şükürlər olsun ki, erməni idmançısını 3-0 hesab ilə məğlub edib Vako versiyasında dünya çempionu oldum. Və 2019-cu ildə isə Macaristanın Gör şəhərində
keçirilən vakuf versiyası üzrə Avropa çempionatı keçirilmişdi. Həmin yarışda mən bütün rəqiblərimə qalib gələrək Avropa çempionu oldum və həmin ildə isə Rusiyanın Anapa şəhərində keçirilən Dünya Kuboku keçirilmişdi vakuf versiyasında və mən həmin bir gündə 5 döyüş keçirmişdim. Əsas da isə birinci döyüşdə erməni idmançısı ilə bir daha qarşılaşdım və orada erməni azarkeşləri çox olduğu üçün və mən orada erməni idmançısını 3-0 hesabla məğlub edərək bayramımızı qaldırdım. Və bütün erməni azarkeşlər və bunun hamısını gördü. Və həmin yarışda mən Dünya Kubokunun sahibi oldum. Və 2021-ci ildə isə Montenegro'nun Budva şəhərində keçirilən Vaku versiyası üzrə Avropa çempionatı keçirilmişdi. Və mən orada bütün rəqiblərimə 3-0 hesabı ilə qalib gələrək Vaku versiyası üzrə ikinci səfər Avropa çempionatından layiq görüldüm. Bütün bu uğurlarıma görə mənim müəllimim Eduard Məmmədovdur. Fəxr edirəm ki, mənim müəllimim Eduard Məmmədovdur. Və müəllimim mənə Ağcanavar ləqəbi verəndə mən o ləqəbi arzum oldu ki, və ləqəbi doğruldum və şükürlər olsun ki, o ləqəbi doğruldum. Hələ də bizim arzularımız qabaqdadır. Hələ də inşallah biz çox nailiyyətlər qazanacağıq müəllimim Eduard Məmmədovla. Bizim buna şübhəmiz yoxdur. Bəli, buyur. Və bir də qeyd eləyim ki, inşallah sentyabrın 30-u, oktyabrın 9-u İtaliyanın Cesa şəhərində keçiriləcək Vaku Dünya Çempionatı. Halbuki ki, mən 3 il bundan qabaq həmin ölkədə çempion olmuşdum. Aynə gözəl. Növbəti çempionluğu gözləyirik. Və inşallah. Və biz Zevifayt Akademiyanın yetirmələri olaraq baş məşqçimiz Eduard müəllim və məşqçimiz Aiz Mehdiyevin rəhbərliyi altında biz bu yarışa çox ciddi hazırlaşırıq. Məqsədimiz odur ki, biz bu yarışda bayramımızı qapsayıb himnimizi səsləndirmək və vətənimizə qızıl medalla qayıtmaq. Mütləq. Başqa çarən yoxdur sənə. Və Eduard müəllim bizə vətənpərvər ruhda bizi böyüdür və biz idmanda və də həyatda bizə çox dəstək olur Eduard müəllim. Və bizə müəllimim idmanla bərabər bizə dərslərimizi oxumağımızı da bildirir. Yəni, mən bu il Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev olmaqla, onun sərəncamı ilə mən bu il Bakı Dövlət İdman Akademiyasına daxil oldum. Və buna görə də Azərbaycan Kiboz Federasiyasının prezidenti, fəxri prezidenti, millət vəkili Cənab Adil müəllimə təşəkkürlərimi bildirirəm. Prezidentimiz Orxan müəllimə təşəkkürlərimi bildirirəm. Çox sağ olsunlar bizə verdiyi dəstəyə görə. Biz sənə təşəkkür edirəm bu nailiyyətlərə görə və təklif edirəm ki, döyüşlərin birindən olan qısa bir videonu gəlin bir yerdə izləyib. Buyurun. Amil bugünə kimi 400 dənə döyüş keçirdim. 400 döyüş? 400 dənə döyüş. Biz yalnız birinin bir hissəsini izləyəcəyik indi. Və hamısını qalib gəlib. Bu Anapada Dünya Kubokunda Amil Göy Əlcəydə və göy şləmində. O erməni idmançı isə qırmızı şləm, qırmızı əlcəy, qırmızı şortdur. Amil burada qalib gəldi. Görürsünüz, burada 3-0 erməni idmançının üstünə parlaq qələbə. Elvin, gəlin sizinlə yaxından tanış olaq. Buyurun. Bəli, mən Eduard müəllimin rəhbərliyi altında 6 ildir kickboks idman növü ilə məşğulam. Və mən 2019-cu ildə Rusiyanın Anapa şəhərində erməni idmançısı ilə qarşılaşmışam. Həmin döyüşdə erməni tamaşaçıların çox olmağına baxmayaraq, mən onların gözü qarşısında Azərbaycan bayrağını qaldırdım və erməni idmançısını məqlub elədim. Və bir daha sübut elədim ki, Azərbaycan idmançıların izi güclüdürlər. 2022-ci ilin 12 may, 15 may arasında keçirilən Türkiyədə, İstanbul şəhərində Vaku versiyası Dünya Kuboku keçirilmişdi. Həmin yarışda mən 3 döyüş keçirdim. İlk və yarı finaldakı döyüşlərimdə nokautla qələbə qazanaraq və finalda ən birimiz olan Azərbaycan idmançı üzərində xal hesabı qələbə qazanaraq həmin Dünya Kubokunun sahibi oldum. Və mənim nailiyyətlərimi müəllimimə borcluyam. Müəllimimə təşəkkür edirəm. Bildiyiniz kimi, sentyabr ayının 30-undan oktyabr ayının 9-una kimi Vaku versiyası üzrə Dünya Kuboku keçiriləcək. Bu yarış İtaliyanın Cesola şəhərində baş tutacaq. Müəllimim Eduard Məmmədov və Ayaz müəllimin rəhbərliyi altında bu yarışa çox güclü hazırlıqlar gedir. İnşallah bu yarışda qalib olub Azərbaycan bayrağını qaldırıb, himnimizi dünya arasında səsləndirərək, vətənə qızıl medalla qayıdaraq bizim hədəfimiz budur. Biz gözləyirik Elvin bunu sizdən və... Buyurun, buyurun. Uğurlar olsun Elvinə də. Elvin də zəhmətkeş idmançıdır. Çox vətənpərvər idmançıdır. İnşallah mən inanıram ki, qızıl medalına vətənə qayıdacaq. Gözləyirik. Və gəlin Elvin sizin döyüşünüzdən də bir hissəni bir yerdə izləyək. Buyurun. Biraz uzaqdan çəkilib. Elvin göyşləm Elvindir. Hücum eləyir erməni
idmansın üstünə. Gördüyünüz kimi zərbələrdən çıxış eləyir və gördünüz burada 2-1 hesabı ilə Elvin qalib gəldi. Bax, burada yenə də Elvin təbrik eləyirik. Təbrik eləyirik. Əlbəttə ki. Və Anar, buyur. 5-ci İslam Həmrəli oyununda böyük heyətlə getmişdiniz siz oraya. Bəli. Və çox böyük bəli, medal sayına da gəldiniz. Boks federasiyasına bu yarışda 3 qızıl, 3 qızıl, 7-3 və 3 qızıl medal qazandı. Onlardan da ikisi mənim tələbəm idi. Onlardan Anar Məmmədov və Fərid Ağumoğlanov böyük bir uğur qazandılar və Bəhram Bağırzadə bu yarışda qızıl medal qazandı. 3 dənə qızıl medalla vətənə qayıtdıq. Maşallah. Buyurun Anar, siz danışın bu son görüşünüzdən, İslam Həmrəli oyunundan 5-ci. Əvvəla hər birinizi salamlayıram. Ekran qarşısında bizi izləyən tamaşaçılar salamlayıram. Bildiyiniz kimi 5-ci İslam Həmrəli oyunları 2 dəfədir ki, kickboxing idmanı İslam Həmrəli oyununun təqviminə salınmışdı və bizim üçün çox xoş idi ki, Azərbaycanı orada təmsil eləyək, bayrağını qaldıraq, medallar qazanıb, əsas da qızıl medal qazanıb Azərbaycana qayıdaq. Kickboxing idmanı ilk dəfə bu proqrama, yarışın proqramına daxil olduğuna görə bütün ölkələr çox güclü hazırlaşıb gəlmişdi bu yarışa. Mənim bundan öncəki ən böyük uğurum 2021-ci ildə kişilər arasında dünya çempionluğundan sonra həm müəllim Medor Məmmədovun, həm də milli komandan məşqçilərinin mənə böyük ehtimadı var idi ki, mən bu yarışdan da qızıl medalla qayıda bilərəm vətənə və yaxşı məşqlərin sayəsində gecəmizi gündüzümüzə qatıb məşq eləyib hazırlaşıb şükür bu yarışdan da qızıl medalla qayıtdıq. Yarış ağır keçdi, ağır döyüşlər keçdi, zədələrlə mənim üçün çox oldu. Mən böyük zədədən qayıtmışdım dünya çempionluğumdan sonra, əlim sınmışdı əməliyyatdan qayıtmışdım və finalda. Bəli, dünya çempionatı final döyüşündə mənim əlim sınmışdı. Ondan sonra mən vətənə qayıdıb əməliyyata girmişdim və ağır zədədən qayıdıb bu yarışda böyük nəticə göstərmək mənim üçün çox sevindirici idi. Və bu yarışın ilk döyüşündə mənim burnum sındı, İslam oyunlarının ilk döyüşündə. İkinci döyüşündə qaşım şişdi, qaşımdan zərb aldım və gözüm demək olar burada bir an ürəyi fəryad eləyim. Və İslam oyunların final döyüşündə yerli idmançı, türk idmançı ilə döyüşdə mənim sağ əlimin baş barmağı yenə sındı. Və bu zədələrə baxmayaraq döyüşü sonuna qədər davam elətdirib qalib gəldim və İslam oyunlarının çempionu oldum. Həmən o İslam oyunlarından olan da bizim görüntümüz var. Xahiş edirəm, ona da gəlin bir yerdə baxaq. Buyurun. Anar qırmızı şlemdə, qırmızı əlcəkdə. Artıq final döyüşüdür. Gördüyünüz kimi sevinirik Anar nə orada. Anar qalib gəldi, çempion oldu. Çox ağır döyüşlər keçirtdi. Baxmayaq ki, zədələr çox idi, amma Anar o zədələrin baxmayaraq ki, qalib gəldi, çempion oldu. Anarın çempionluğu elə bil 2 qat bərabərdir. O zədələrlə? O zədələrlə, o burnu sınayıb, əli sınayıb, qaşı ümumiyyətlə bir gözü görməyə, bir gözü ilə döyüşdü və qalib gəldi. Ümumiyyətlə, bu xarakterdir. Ümumiyyətlə, və əlbəttə birinci Anarın fiziki hazırlığı yüksək olmağını burada yenə də o göstərdi, sübut elədi ki, həqiqətən o vaku versiya üzrə əsil dünya çempionudur. Bildiyiniz kimi bizdə vaku versiya üzrə ən ağır versiyalardan biridir. 2 ildən bir dünya Avropa çempionatı keçirilir. Eduard, evdə 2 əkiz övladınız var, Allah saxlasın. Allah saxlasın. Və tələbələrinizə də əminəm ki, öz övladınız kimi baxırsınız. Ümumilikdə neçə övladınız var? Ümumiyyətlə, Allah saxlasın bütün balaları. Bildiyiniz kimi, əlbəttə bunların nə mənim, kimsə mən bala hesab eləyirəm, kimsə mən bunlar ucə böyüdülər artıq, bunlar mənim qardaşlarım da, həm dostlarım da. Məndə 100-dən çox tələbələrim var. Onların sırasında dünya Avropa çempionları deyələ, hal-hazırda bu uşaqlar burada oturublar. Hansı ki, uşaqlar da gəlməyiblər bu günləri, inciməsinlər. Ona görə Anar kimi, Amil kimi, Elvin kimi olmaq lazımdır ki, o verilişə gələsən. Çox sağ ol, sizə də təşəkkürləri bildirirəm. Xəzər TV-yə ki, həmişə bizi idmançıları olaraq işıqlandırırsınız bizim uğurlarımızı. Bəzi gənclər var ki, min bir bəhanə gətirirlər ki, məşqə getməsinlər. Hı-hı. Nə bilim, yol pulum yoxdur, imkanım yoxdur bu dəqiqə, çətinlik çəkirəm.
Bizdə məlumat var ki, vaxt olub ki, Eduard, sənin də avtobus pulun olmayıb, amma sən əzmindən geri qalmamısan, dayanmamısan. Əlbəttə, mən çox zəhmətkeş olmuşam. İmkan yox idi ki, avtobusla gedmək, ümumiyyətlə, transportla gedmək. Mən ayaqla gedirdim, baxmayaraq ki, zal da çox yaxın deyildi. Belə deyərdim ki, yasamaldan gənclikə ayaqla gedirdim. Elə günlər də olub, amma heç vaxt həvəslə düşmürdüm, heç vaxt bahanə axtarmırdım ki, bu günləri mənim yol pulum yoxdur, bu günləri mənim paltarlarım yoxdur getməyə. Bir məqsədinə gedirdim ki, öyrənim, çempion olum və əsas bir məqsəd vətənpərvər ruhu ilə. Mən buradan da öz müəllimə, Çingiz Eyvazına, neçə illər Çinçi ilə bütün yarışları hazırlaşırıq. Çingiz müəllimə salamlayıram. Allah onun can sağlığı versin. Çingiz müəllim bizi elə ruhlandırırdı ki, elə məşq elətdirirdi ki, həvəslə gedirdi məşqə. Ona görə məşqdən çox şey asılıdır. Əgər hansı bir uşaq, hansı bir tələbə, hansı bir idman növü ilə olmaq istəyir, onun qabağını kesmək lazım deyil. Əgər bu günləri kickboksla məşğul olmaq istəyir, qoy getsin kickboksla. Qoy futbolla, futbolla məşğul olsun. Əsas həvəslə məşq eləmək lazımdır. Və heç vaxt həvəsdən düşmək lazım deyil. Və əziyyət çəksən, mütləq bəhrəsini görəcəksən. Düzdür. Mən bir diqqətim bir şey cəlb elədi. Deməli, bir çox idmançılar, yəni də bəzilərində gəlib bizdə qonaq olanda da gördük. Danışmaqla araları yoxdur da, yəni biraz. Yəni deyirlər ki, bizə göstər, biz nailiyyət göstərək, yəni medal qazanaq, amma danışmaqla aramız maşallah özün kimi tələbələrində gözəldir. Gözəl nitqə maliklər, fikirlərini səlis bildirirlər. Yəni nəinki bu döyüş üsullarını, hətta danışıq üsullarını da deyəsən, başa salırsan, öyrədirsən. Bunları vətənpərvər ruhu ilə böyütməklə başqa bunların tələb edirəm ki, bunlar təhsillə də fikir versinlər, yaxşı oxusunlar, dərslərə fikir versinlər. Ona görə mən həmişə deyirəm, ağıllı idmançını udmaq çox çətindir. Savadsız idmançını artıq bir texnikası var, qabağa gedmir. Amma ağıllı idmançını çox udmaq çətindir. Ona görə fərqlənirlər idmançılar. Bizim bir qızımız var ki, oxudu, çox gözəl də ifa elədi. Deyəndə ki, biz sizinlə söhbət eləyəcək, belə tutulduz. Niyə? İlk olaraq salamlayıram hamını. Tutuldum, çünki məndə deyəsən bu həyəcan hissi hələ də yəni məndə yaşayır içimdə, amma çalışıram, öhdəsindən gəlim. Normaldır, 25 ildir səhnədəyəm, mən hələ də səhnəyə çıxanda dizlərim əsir. Həyəcanlanırıq, hamımızın. Eyni ilə, sənin səsini duydum, yəni eyni ilə. Yəni, yəqin ki, uşaqlıqdan Elnarəyən fanat olmuşsan. Yox. Onu oxumaq fikri olmayıb. Olmuyor. Yox. Olmayıb ki, bu qədər yəni bənziyir. Bax, Firuzə və Nərgiz, onlar hər ikisi Azərbaycan Dillər Universitetinin məzunudurlar. Hiss elədim aranızda ingilisində. Bəli, biz arada danışırıq. Mən onları oradan seçmişəm. Biz məni bir dəfə dəvət etdilər o universitetə ki, mən orada kütləvi tədbirlərlə məşğul olum. Və elə oldu ki, mən 2 həftə ərzində 6300 tələbə arasından 15 nəfəri seçdim, özümə seçdim. Və onların arasında bu 2 insan da var, yerdə qalan da var. Yəni, onlar da mərkəzimizin üzvləridirlər. Sadəcə bugün yəni verilişin xronometrajına uyğun olaraq gətirmişəm də tələbə. Amma inşallah onları siz Firuzənin artıq ilk peşəkar adımlarını görmüş oldunuz. Yəni hal-hazırki mahnısı onun artıq bütün rəqəmsal platformalarda var. YouTube-da izləyə bilərsiniz Firuzənin. Sözləri sənindir səhvləmirəmsə. Musiqisi mənimdir. Musiqisi sənindir. Musiqisi mənimdir. Təvəzzəkarlıq eləyir danışmanı. Biz bildiyimizi bilirik. Hə, siz eşitə, siz bilməyən var yəni. Elnara, sən bir ana kimi çox nümunəvi bir anasan. Eləsən. Çünki niyə mən səni Instagram səhifəndə səni izləyəndə belə bir balaca bir videonu yəni rast gəldim. Kövrəldim orada. Bizim görüntümüz var. Görüntüdən öncə mən istəyirəm ki, Elnarənin yazdığı rəyi sizə də bildirim. Allah bütün evləri atalı, analı eləsin inşallah. Atanın yolunu səbirsizliklə gözləyənlərin hamısını Allah arzularına çatdırsın. Bütün atalar evlərinə sağ-salamat qayıtsınlar. Bizimki də onun içində. Amin. Bu 44 gün müharibə zamanı evladınla paylaşdığın videoydaydı. Yəni, uşaq maşın gördü, elə bildi, atasının maşınıdır. Hə, əslində bu son hadisələrdən sonra çəkilən videodur. Çünki Rövşən çox istəyirdi ki, 15 sentyabr Ərtuğrul birinci sinifə gedir və çox istəyirdi iştirak eləmək, amma məlum səbəblərə görə Bakıda deyil idi.
sərhəddə idi və öz öhdəsinə düşəni edirdi. 2 həftə biz onu görmədik. 2 həftə ona həsrət qaldıq. Hər gün ürəyimiz vururdu onunla. Təbii ki, hər bir ailədə necə ki, hamı öz atasının, qardaşının, həyat yoldaşının, nişanlısının yolunu gözləyir. Biz də elə ailə başçımızın yolunu elə gözlədik. Yaxşı ki, bu uşaqlar var. Bunlar biraz mənim başımı qatır. Evdəki uşaqlar biraz qatır, biraz bunlar qatır. Hal-hazırda artıq gəlib evdədir, Bakıdadır. Çox şükür. Mən arzu edirəm ki, sülh olsun, əmin-amanlıq olsun. Hər yerdə cənab prezident də bunu deyir. Daim bizim devizimiz həmişə sülh olub. Biz bütün ölkələrdə, bütün bəyanatlarımızda biz bunu deyirik. Biz hər kəsi sülhə dəvət edirik. İnşallah ki, yaxşı olar. Allah i̇nşallah. Heç bir ölkəyə müharibə göstərməsin. Amin. Amin inşallah. İndi biz o görüntüyə tamaşaçılarla bərabər baxacaq. Maşallah, Allah saxlasın. Uşaqlardan hər bir olmaq istəyənlər var mı? Var, var. Böyük oğlum Tuğar 8-ci sinifdədir. İndidən hətta keçən ildən artıq qərarını verdi. Atasına dedi ki, məni göndər xüsusi məktəbə. Mən orada təhsil almaq istəyirəm, mən hərbi olmaq istəyirəm. Yəni, demirəm ki, biz mani oluruq. Biz sadəcə istəyərdik ki, o özünü başqa sahələrdə dənəsin. Yəni, biz valideyn olaraq başqa sahədə görürük onu hələ ki. Amma o sözündən dönmür. Yəni hələ Məncə də var. Məncə də sözündən dönməz çünki ata hərbiçi, ana hərbiçi. Yəni gördüyü, evdə eşitdiyi hər bir şey, yəni hərbi haqqındadır. Deyir ki, 18 yaşına qədər siz deyəni eləyəcəm. Ondan sonra deyir mən onsuz da hərbiçi olacam deyir. Siz mənim qabağımı deyir kəsə bilməyəcəksiniz. Hörmətli Elnara xanım və Eduard müəllim, biz sentyabrın 27-sindən başlayaraq bizim verilişimiz çərçivəsində bütün gələn qonaqlarımıza Yaşad fonduna iyanə etməyi təklif edirik. Yaşad bildiyiniz kimi müharibə əlləri və şəhid ailələrinə dəstək olan bir fonddur. Ona görə iyanəni istənilən ödəniş terminalından da eləmək olar. Bunu tamaşaçılarımız da çox gözəl bilirlər. Biz sizə rəmzi olaraq bir zərf veririk ki, siz öz istədiyiniz iyanəni bura edəsiniz. Və biz onu bizim əməkdaşlarımız vasitəsilə Yaşad fonduna çatdıraq və bütün tamaşaçılarımıza bir örnək olaq, nümunə olaq ki, Yaşad fonduna dəstək olsun. Çünki Yaşad fondu bizə bu qələbəni yaşadanları yaşatmaq üçündür. Qazilərimizə can sağlığı versin. Amin. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Amin. Amin. Və sizə bu məqamda təşəkkür eləmək istəyirik. Çox sağ olun ki, gəldiniz. Tələbələrinizlə bizi tanış elədiniz. Onların nailiyyətlərini biz tamaşaçılarımıza göstərdik. Amin. Bol olsun uğurlarınız. Amin. Başda siz olmaqla, hörmətli dostumuz İbrahim. Və həmişə sizi görmək bizim üçün çox xoşdur. Əlbəttə ki. Xüsusən də belə günlərdə. Əlbəttə ki, səsinizlə bayrağımızı dalğalandırın, gücünüzlə bayrağımızı dalğalandırın. Çünki siz bizim fəxrimizsiniz. Hələ də bu cür müəllimləri olduğu bir tələbələrin haqqı yoxdur ki, nəyisə zəif etsinlər. Ən əsasda ki, haqqımız yoxdur, çünki azərbaycanlıyıq. Bunu biz dünyaya bəyan etmişik və onun arxasında da dayanırıq. Təşəkkür edirik sizə. Çox sağ olun ki, gəldiniz. Tamaşaçılarımıza təşəkkür eləmək istəyirik. Çox sağ olun ki, bizə baxdınız. Və sonda biz İnci qrupundan bir nəğmə xahiş eləyəcəyik. Buyurun. Buyurun.